Salam, əziz balalar. Bugün sizinlə əlifba kitabından Q və Z hərflərini öyrənəcəyik. Əlifba kitablarınızı açın. Ekranda Q hərfini görürük və yazılışına baxaq. Böyük Q, kiçik Q. Böyük Q hərfinin yazılışı. Kiçik Q hərfinin yazılışı. Uşaqlar, indi isə Q hərfi olan hecaları oxuyaq. Qa, qo, qu, qə, qi, q, aq, ok, uk, ək, ik, ıq hecalarını oxuduq. Əziz uşaqlar, indi Q hərfi olan sözlərin oxunuşuna və işarət dilini öyrənək. Qələm, qənd, qaşıq, qapı, qarpız, qatar, ayaqqabı, yay ayaqqabısı, başmaq, boşqab, uşaq, budaq, əziz balalar, indi ekranda şəkilə baxaq və Q hərfinə uyğun cümlələr quraq yazaq. Bura tarladır. Tarlada pambıq bitir. Qumru tarladadır. Əziz uşaqlar, indi ekranda biz Z hərfini görürük. Böyük Z, kiçik Z hərfləri və yazılışına baxaq. Böyük Z, hərflərinin yazılışı. Uşaqlar, indi Z hərfi olan hecaları oxuyaq. Za, zo, zu, zi, zə, z, az, oz, uz, əz, iz, ız. Əziz uşaqlar, indi Z hərfi olan sözlərə baxaq.
Zenk. Zavod. Kuzu. Dokuz. Kız. Gaz. Əziz uşaqlar, gaz sözü iki məna bildirir. Biri quş, gaz. Digəri isə yanar gaz. Əziz uşaqlar, indi ekranda şəkilə baxaq və şəkilə uyğun cümlələr deyək. Bu Əzizədir. Əzizə yazı yazır. Bura Xəzər dənizidir. Dəniz təmizdir. Azər və Nazim dənizə atılırlar. Əziz uşaqlar, indi ev tapşırığı olaraq Q və Z hərflərindən olan sözləri, hecaları oxuyaraq dəftərlərinizə yazacaqsınız. Hələlik, sağ olun. Salam, mənim əziz balaca şagirdlərim. Necəsiz? Hər biriniz riyaziyyat kitablarınızı açın. Bugün riyaziyyatdan 1-dən 10-a qədər olan ədədləri və 10 dairəsində toplama öyrənəcəyik. Gəlin, 1-dən 10-a qədər olan ədədlərin yazılışını və oxunuşunu öyrənək. 0 1 2 3 4 5 6 7 8 9 10 Əziz uşaqlar, sizlər 1-dən 10-a qədər olan ədədlərin jestini və yazılışını öyrəndiniz. İndi ekrana baxaq və rəqəmləri, ədədləri tapaq. 1 düzdür. 4 düzdür. 0 düzdür. 3 Bəli, əziz balalar, düzdür. 2 5 Əziz uşaqlar, bizim bir dostumuz var. Dovşan. Dovşan meşədəki öz evinə getmək istəyir. Gəlin, kömək edək. Düzgün yolu göstərək. Bir var, sonra
2 olacak, düzdür. 3 var, sonra ne? 4 düzdür. 4'ten sonra ise 5 olacak, düzdür əziz balalar. 6 var, sonra ne? 7 düzdür. 8 var, sonra ise 9 olacak, düzdür. 9 ve 10. Uşaqlar, sizler dovşana evinə getməyə kömək etdiniz. Dovşan sizlərə çox sağ ol deyir. Əziz uşaqlar, indi ekrana baxaq və boş qapda 4 alma var. Üzərinə boşluq, yəni 0 alma gələrsək bərabərdir. Nə edər? 4 düzdür. Misalını yazaq. 4 üstəgə 0 bərabərdir 4. Bəs burada boş qabda 0 alma var. Yəni boş qabda alma yoxdur. Üstəgə 3 alma düzdür. 0 üstəgəl 3 bərabərdir. Siz artıq bilirsiniz, bərabərdir 3. İndi isə ekranda qırmızı və sarı rəngli güllər görürük. Burada 5 qırmızı gül var. Üstəgəl neçə? Düzdür. 3 sarı gül bərabərdir 5 üstəgəl 3 8 edir. Düzdür. Başqa bir misalda 3 qırmızı gül və 2 sarı gül var. Burada isə 3 qırmızı gül, 2 sarı gül var. Bərabərdir. 3 üstəgəl 2 bərabərdir. Düzdür ağıllı balalar. Artıq bilirsiniz ki, cavabımız 5 edir. Bəs burada nə görürük? 5 yaşıl yarpaq və 1 sarı yarpaq var. Misalımız 5 üstəgəl 1 olacaq. Düzdür. Cavabı isə artıq özünüz bilirsiniz. 6. Əziz uşaqlar, ekranlarda nə görürük? Sümbül görürük. Gəlin, sümbüllərə uyğun misallar yazaq. 4 sümbül, üstəgəl 2 sümbül. Düzdür, 4 üstəgəl 2. Neçə sümbül var? 3 üstəgəl 3 düzdür. Burada isə 5 sümbül və 2 sümbül var. Başqa bir şəkildə isə 6 üstəgəl 1 sümbül olduğunu görürük. Burada isə 2 üstəgəl 3 olduğunu siz artıq bilirsiniz. Əziz uşaqlar, indi ekrana baxaq və misalları həll edək. 2 üstəgəl 1 bərabərdir 3, düzdür. 2
üste gel 3. Beraberdir 5. Düz dağıllı balalar. Burada ise 2. Üste gel 4. Görürük. 2 üste gel 4. Beraberdir 6. Düz dağıllı balalarım. Qalan misalları isə özünüz ev tapşırığı olaraq yazacaqsınız. Əziz uşaqlar, indi ev tapşırıqlarımıza baxaq. Ekranda nə görürük? Zənglər və kəpənəklər görürük. Zənglərin saylarını və kəpənəklərin saylarını, cəmlərini tapacaqsınız. Hələlik, sağ olun, əziz balalar.